Aqçəbədi rayonunda 15 yaşlı gəniyitmək qız uşaq dünyığı gətirib. Bu barədə rayon mərkəzi fəstexanasından Aqçəbədi rayon polis şöbəsinə məlumat daxil olub. Taxla bağlı polis əməkdaşları tərəfindən ilkin araşdırma tədbirləri başlanılıb. Araşdırmaların nəticəsindən aslı olaraq məsələyə hüquqi qiymət veriləcək. ARB kanalında yayımlanan onun sirri verilişində maraqlı anlar yaşanıb. Verilişdə qonaq olan tanınmış aparıcı Elgiz Əkbər uşaqlıx xatirələrindən danışıb. Çox vaxtda nənəm gilə getmişdim. Nənəm məni özü ilə bacısı ilə aparmışdı. Onların evlərinin yaxınlığındakı göldə çilmişdim. Bir neçə gün sonra isə vər fixteləndim. Sən demə kimsə həmin gölə kanalizasiya suyu axıdırmış. Vəziyyətim günü-gündən daha da pisləşirdi. Həkimlər belə xəstəliyimə əlaç tapa bilmirdi. Xəstəxanada artıq məni ölü bildiklərinə görə üzümü ağ öpfü ilə bağlayıb ailəmizə təhvil verməyə aparıblar. Nənə məni o vəziyyətdə görəndə ağlayaraq məni qucaqlayıb. Həmin vaxt hiss edib ki, mən tərpənirəm. Anidən dirilmişəm, deyə o bildirib.